Mövhumatçı zihniyyətin incəsənət və keyfiyyətə münasibəti. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin dövründən qısa müddət sonra İslam cəmiyyətlərinin pisləşməyə başlamasının əsas səbəbi Qurandan uzaqlaşmalarıdır. Quranı deyil, yalnız öz yanlış düşüncə və məntiqlərini dinin əsası kimi qəbul edən bəzi insanlar Quranda heç bir əsası olmayan minlərlə xurafat uydurdular. Mövhumatçılıq bu xurafatları Quranın yerinə qoymağa çalışan ayrı bir dindir. Məhz İslam cəmiyyətlərinin geriləməsinə səbəb də mövhumatçılıqdır. Bu geriləmədəki ən əhəmiyyətli amillərdən biri mövhumatçılıq dinində incəsənət və keyfiyyətə qarşı olan nifrətdir. Rəbbimiz ayədə mövhumatçı zihniyyətin əsasını təşkil edən Qurandan kənar tətbiqlərlə, yəni halalların haram edilməsi ilə bağlı belə buyurur. Qovulmuş şeytandan Allaha sığınıram. Dilinizin uydurduğu yalana əsasən bu halaldır, o haramdır deməyin. Çünki Allaha qarşı yalan uydurmuş olursunuz. Şübhəsiz ki, Allaha qarşı yalan uyduranlar nizat tapmazlar. Ayədə bildirilən və Allahın halal etdiklərini din adı ilə haram edənlər bu mövhumat dininin mənsublarıdır. Bu insanlar Qurana görə edilə bilən və qanuni olan şeyləri qadağan edirlər. Əslində, öz ağıllarına görə Quranı tənzih edirik. Qurandakı dini bəyənməyib, fərqli bir din yaratmağa çalışırlar. Bu insanlar Quranda təriflənən, təqdir edilən və nemət olaraq yaradılan sevinc, keyfiyyət və incəsənət kimi anlayışları da haram edirlər.